Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Ötən gün Bakının Yasamal rayonunda moped sürücüsünə qarşı xulqanlıq edən Sultan Dadaşov saxlanılıb. Onun barəsində inzibati protokol tərtib edilib və baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Sultan Dadaşov barəsində 25 sutka inzibati qaydada həbs qərarı verilib. Bildirək ki, Sultan Dadaşov əvvəllər Prezident Sarayının təminat şöbəsinin müdiri olub. O, 2022-ci ilin əvvəlində vəzifəsindən azad olunaraq Prezidentin İşlər İdarəsində inzibati xarakterli sıravi işə keçirilib. Qeyd edək ki, Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi Elşad Hacıyev Sultan Dadaşovun inzibati cəza alması barəsində olan xəbəri təksib edib. Məlumat sosial şəbəkələrdə yayılıb. Doğru deyil. Bu barədə hələ heç nə yoxdur. Olan kimi məlumat yayacaq deyə o vurğulayıb. Daxili İşlər Nazirliyinin inzibati binasının qarşısında intihara cəhd olunub. Hadisə bugün günorta saatlarında qeydə alınıb. Belə ki, orta yaşlı şəxs özünü yandırmağa çalışıb. Daha sonra ətrafda olan polis əməkdaşları yanğını söndürüb. Təbibdən bildirilib ki, yaralı Respublika Yanıq Mərkəzinə yerləşdirilib. Mərkəzin reanimasiya şöbəsində olan şəxs 2-ci və 3-cü dərəcəli ağır yanıq xəsarətləri alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə həmin şəxsin evinin həyətində inşa etdiyi qanunsuz tikili yerli idarəetmə orqanları tərəfindən sökülüb. Vətəndaş da buna etiraz edərək Nazirliyin inzibati binasının qarşısına gələrək intihara cəhd edib deyə məlumatda bildirilib. İnsanlar qazandıqlarının hamısını banka verir. Bu barədə deputat Tahir Kərimli parlamentin bugün keçirilən plenar iclasında çıxış edib. O, Azərbaycanda bank kreditlərinin kəskin ucuzlaşdırılmasını təklif edib. Azərbaycan banklarında kreditlərin illi faiz dərəcəsi 20%-dən çoxdur. 5-6% olmalıdır. İnsanlar qazandıqlarının hamısını banka verir. Bank borcları, onların faizləri bugün əsas problemdir, deyə o qeyd edib. Millət vəkili həmçinin Azərbaycan banklarının tətbiq etdikləri cərmələrin silinməsini də təklif edib. Azərbaycanda maska qadağası hələlik götürülsə də, xüsusən əhalinin sıx toplandığı və qapalı məkanlarda maskanın taxılması tövsiyə olunur. Bunu açıqlamasında Səhiyyə Nazirliyinin mütəxəssis eksperti, infeksionist Təyyar Eyvazov deyib. Onun sözlərinə görə, hazırda ölkədə epidemioloji durum nəzarət olunan və dayanıqlı həddədir. Lakin pandemiya bitməyib və virusun hələ kifayət qədər mutasiyaya uğrayıb yeni yayılma dalğasını törətmək potensialı var. Bizi əhatə edən ölkələrdə epidemioloji durum nisbi stabil. Əminliklə söyləmək olar ki, ölkədə də indiki əlverişli vəziyyət bir müddət davam edəcək. Ona görə də əhalini sayıqlığı əldən verməməyə, karantin dövründəki bütün qadağalara ciddi əməl etməyə çağırırıq. Hesab edirik ki, omikron ştamının sürətlə yayılması, qısa zaman kəsiyində aparıcı mövqelərə çıxması belə halların bir daha təkrarlana bilməsi anlamına gətirir. Vaksinasiya prosesi davam etdirilməli, xüsusilə risk qruplarına daxil olan insanlar daha diqqətli olmalı və müəyyən vaxtlarda təkrar peyvənd olunmalıdırlar, deyə o vurğuluyor. Qeyd edək ki, Nazirlər Kabinetinin müvafiq qərarı ilə Azərbaycanda mayın 1-dən maska tələbi ləğv edilir. Qərara əsasən 2022-ci il mayın 1-dən etibarən xüsusi karantin rejimində tənəffüs yollarını qoruyan fərdi vasitələrdən tibbi maska, parça maska, respirator və digər vasitələrin istifadə tələbi ləğv edilir. Eyni zamanda Azərbaycanın beynəlxalq hava limanı ərazisində və ölkədə fəaliyyət göstərən təhsil müəssisələrində tibbi maskalardan istifadə artıq məcburi xarakter daşınmır və yalnız tövsiyə olunur. Rusiyanın Vladimir vilayətinin Aleksandrov rayonunda bir kişinin Sasenka istirahət parkında qumbara partlatması nəticəsində 5 nəfər yaralanıb. Bunu Aleksandrov rayonu administrasiyasının başçısı Anna Kuznetsova bildirib. Yerli kütləvi informasiya vasitələrində qeyd olunur ki, sakinlərdən biri parkda təmizlik işləri aparan fəhlələrlə arasında olan mübahisənin gedişində onlara qumbara atıb. Məlumata görə qumbara atmaqda şübhəli bilinən şəxs saxlanılıb və hazırda istintaq aparılır.
Ukraynadakı müharibə yeni mərhələyə qədəm qoyub. Bunu Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin NATO-nun Almaniyanın Ramstein aviabazasında keçirilən iclasında deyib. Tərəflər Ukraynanı müdafiə etməlidirlər. Biz Ukraynanın qalib gələcəyinə inanırıq deyə Pentagon rəhbəri vurğulayıb. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarının silahlı qüvvələrinin Birləşmiş Qərargah rəisləri komitəsinin rəhbəri general Mark Milley'nin sözlərinə görə toplantının əsas məqsədi Kiyevə hərbi yardımın koordinasiyasıdır. Ukraynalıların Donbasda Rus qoşunlarını məğlub etmək üçün hər cür şansı var. Bunu Böyük Britaniyanın Silahlı Qüvvələr Naziri James Hippy deyib. Hippy bildirib ki, Donbas Ruslar üçün çətin sınan qoz olacaq. Ukraynalıların onları məğlub edə bilməsi üçün hər cür şans var. Ukrayna Donbasda artıq qurulmuş müdafiə mövqelərinə malikdir deyə o əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 27-sində Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Şimal şərq küləyə əsəcək. Havanın temperaturu gecə 12-15, gündüz 20-24 dərəcə, Bakıda gecə 13-15, gündüz 22-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Gecə və səhər duman olacaq. Mülayim şərq küləyə əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 25-30 dərəcə, dağlarda gecə 0-5, gündüz 12-17 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.